istifade etti. İndi ise sizi dövre elementimiz ile tanış eder. Mikrofon, transistor, açar, batarya, rezistör ve kalorga. İndi ise dostumuz size onların ne işe yarandığını izah edecek. Mikrofon sesi daxil etmek. Transistor vasitəsilə səsi yüklendirmek olar. Rezistor vasitəsilə səsi tonlarla çoxaltmak. Kaunterdaki səsin xarici ötürməsi yüklendirir. Bu bateriyalar güc mənbəsidir. Mikrofondur, bu transistordur, bu da transistordur, kolonka, rezistor, batarya ve açar. Mikrofon səsi daxil edir, transistorlar səsi güzləndirir, rezistor səsi azaldıb çoğaltmaq üçündür, kolonka səsi xaric edir, açar söndürüb yandırmaq üçündür, bateriyalar isə güc mənbəyidir. İndi qurğumuzu necə işlədiyini yoxlayaq. Mikrofondan, kalokadan ses gelmiyor. Ona göre o kurgumuzu açırız ve ses